Bazarlarda və marketlərdə ciddi bahalaşma müşahidə edilir. Bu da haqlı olaraq əhalinin kasıb təbəqəsi üçün heç də əlçatan olmur. Bahalaşmanın səbəbini dünyada gedən proseslərlə əlaqələndirirlər. Bu günlərdə millət vəkili Razi Nurullayev belə bir təklif irəli sürüb ki, xarici ölkələrin bir çoxunda olduğu kimi kasıblar üçün marketlər yaradılsın. Bir çox ölkələrdə dövlətin himayəsi və dəstəyi altında fəaliyyət göstərən ucuz supermarketlər var. Yaxşı olar ki, ölkəmizin də hər bir şəhər və rayonunda belə marketlər açılsın və dövlətin nəzarətində fəaliyyət göstərsin. Orada qiymətlər ucuz olsun. Onsuz da hökumətin belə bir təşəbbüsü, kənd təsərrüfatı yarmarkaları mövcud olub. İndi də var. Amma orada qiymətlər bazardan az fərqlənir. Onun üçün də dövlət hesabına belə bir market olarsa, rayon və şəhərlərdə icra hakimiyyətlərinin yardım siyahısında olan, ünvanlı dövlət sosial yardımı alan və digər həssas kateqoriyadan olan vətəndaşlar bu marketlərdən yararlana bilər. Mövzunun iqtisadi əhəmiyyətini nəzərə alıb, iqtisadçı ekspert Eldəniz Əmirovun da rəyini aldıq. Ekspertin mövzuya yanaşması isə bir qədər fərqli oldu. Az təminatlı insanlar üçün ucuz məhsulların satıldığı mağazalarda adətən iki hal müşahidə edilir. Ya orada keyfiyyətsiz məhsullar satılır və yaxud da ki, orada satılan məhsullar hansısa subyektiv səbəblərdə müəyyən dairələrin sahib olduğu məhsullar satılır. Əgər bu belə deyilsə, yəni məhsul keyfiyyəti yaxşıdırsa və ya təchizat tam normal, şəffaf qaydada həyata keçirilirsə, deməli, məhsulun maya dəyəri digərlərindən seçilməyəcəkdir. Əgər digərlərindən maya dəyəri seçilmirsə, onda bu məhsul necə ucuz satılacaqdır? Əgər deyiliksə ki, dövlət həmin məhsulları vergidən, gömrükdən azad edəcəkdir. Proses nə cür baş verəcək? Hə, tamam, gömrükdə iki maşından birinə deyəcəklər ki, siz adi mağazalar üçünsünüz, siz isə xüsusi mağazalar üçünsünüz, vergidən, gömrük rüsumundan azadsınız. Bunun mexanizmi var axı. Tamam, lap mexanizmi belə yaradıldı. Kim qarant duracaq? Subyektiv amillər burada nə dərəcədə rol oynayacaqdır ki, bu mağazinin məhsulu digər mağazinlərə axın etməyəcəkdir. Ekspert Natiq Cəfərli isə Azərbaycanda bu tip təkliflərin səsləndirilməsini doğru hesab etmədiyini deyir. Belə ki, bu Sovetti vaxtından o talon prinsipinə uyğun bir yanaşmadır. Yəni, hökumətin işi olmalıdır ki, deputatların da o cümlədən vergiləri aşağı salmaqla, rüsumları aşağı salmaq yoluyla, çünki bu parlamentin səlahiyyətidir, qiymətləri tənzimləsinlər, qiymətlər aşağı düşsün, yerli istehsal artsın. Yəni, kasıblar üçün marketlərin olması öz-özlüyündə konstitusiya bərabərlik hüququnu belə pozur. Və bunun işlək mexanizmi də yoxdur. Yəni, siz qapıda marketə girəndən nə tələb eləyəcəksiniz ki, onun kasıb olub-olmadığını dəqiqləşdirəsiniz. Yəni, bu çox qeyri-dəqiq yanaşmadır. Yəni, bu Sovetdən qalma bir yanaşmadır. Sovet vaxtı talon payı verirlər insanlara. Yəni, üzü ona mı doğru gedirik? Bu, aslında doğru bir şey deyil. Ona görə də Azərbaycanda qiymətlərin aşağı salınması ilə bağlı hökumət əməli addımlar atmalıdır. Ekspert həmçinin qeyd eləyir ki, bu məsələdə mübahisəli məqamlar hədsiz çoxdur. Bu hal bir problemin içərisindən daha fərqli problemin çıxmasına da səbəb ola bilər. Digər bir qəliz tərəf budur ki, təsəvvür edək ki, lap belə mağazalar yaratdıq. Yaxşı, bu mağazadan istifadə eləmək, məhsul almaq səlahiyyəti verən sənədi kim verəcək, nə cür tərtib olunacaq, kim hazırlayacaq, siyahı hansı meyarlar üzrə hazırlanacaq. Əgər biz hər hansısa bir məhsulu çox istehsal edirsə, ixracımızdan və yaxud da daxilimizdə istifadə üçün yetərlidirsə, o zaman belə bir mağazalarda sosial az təminatlı insanlara səbəb formada vermək olar. Müəyyən ölkələrdə bu təcrübə var, amma barmaqla sayılacaq qədərdir. Onlara da baxsaq, bunda iki istiqamət var. Biri ya bu ölkə hədsiz inkişaf edib, insanlarına sosial cəhətdən təmin etməli olan insanlara yetəri qədər sosial müavinəti verilir. Yəni, o sahədə heç bir problem yoxdur. Sonra bu açılır və orada azad rəqabət var və orada məhsul keyfiyyəti var. Sonra bu açılır. Bu da çox nadir haldadır. İnkişaf etməkdə olan və hətta üçüncü dünya ölkələrində belə hallar var ki, orada da məhz keyfiyyətsiz məhsullar satılır. Hesab edirəm ki, sosial cəhətdən aşağı olan insanların dəstəklənməsi üçün ən yaxşı metod dünyada özünü təsdiqləmiş birbaşa ödənişlərin edilmə metodudur. Millət vəkili Razi Nurullayev isə bu məsələni dünya təcrübəsində bir sıra variantlarının olduğunu deyir. Elə ölkələr var ki, onlar
fondlar və yardımlar hesabına belə marketlər açırlar. Və ehtiyacı olan şəxslər siyahı üzrə oradan pulsuz ərzaq götürə bilir. Variantlar çoxdur, təki istək olsun. Təklifim əhalinin ehtiyaclı olan həssas təbəqəsinə kömək etmək məqsədi ilə edilib. Mövzu gündəmə gələndən daha bir məsələ aktual oldu. Belə ki, kasıblar üçün market yaradılarsa, varlılar da ora axışacaq. Bu da yenidən balansın pozulması deməkdir. Bu sadəcə təklifdir. Reallaşarsa, vəziyyətin nə cür və hansı şəkildə tənzimlənəcəyini isə zaman göstərəcək.